pressingi var idi, amma bu bir bəhrəsini vermədi. Yaşvili'dən gözəl hərəkətlər, sağ tərəf ötürmə Əmircanov. Ötürmə irəliyə doğru, burada Cardoso topa birinci çatır və daha sonra Cesar qaydanı pozdu. Cesar Mezzacolli vaxtından əvvəl keçdi müdafiəçiləri. Flavinho. Qayda pozulur Mezzacolli tərəfindən. İvan Benitez'dən sağ tərəfə ötürmə dəqiq olmur. İman Verdiyev. Rəşad Sadiqov. Topu itirsə də Neftçin kaptanı hakim bildirir ki, ona qarşı qayda pozulmuşdu. Cesar Mezzacolli. Görgi Lomaya komanda yoldaşlarının irəli getməsini gözləyir və qüvvətli zərbə ilə topu hücumçulara tərəf vurur. Inter Şəffaf stadionda Neftçini qəbul edir və hələ ki meydan sahibləri 1-0 hesabı ilə öndədirlər. Demək olar ki, ilk hissə ərzində, yəni bu dəqiqələrə qədər hələ ki Interin futbolçuları daha mübariz oyun nümayiş etdirirlər. Cesar Mezzacolli, 50-10 yoxdur hakimin fikrincə, oyunu davam etdirmək olar. Cardoso və ona qarşı qayda pozulur. Erik Ramos dərhal top oyuna daxil etdi. Flavinho.